Canikler, güməyim gözəl və dəyərli izləyicilərim. Ən çox da buradan qızlara səslənirəm. Mən Instagram səhifəmə xahiş edirəm takip ataq, aktivləşdirək. Çünki mən Instagramda redə aktiv deyiləm. Amma bundan sonra aktiv olmaq istəyirəm. Instagram səhifəm Ləma, altdan xət 41, altdan xət 41, Ozudur, üylə yox, oyla, Ozudur səhifəsinə. Zəhmət olmasa takip atın, bir də hikayəmi bəyənin. Kim takip atsa burada yazsın ki attım. Öpürəm atam.